Müqəddəs Ramazan ayının daha bir gözəl günündən sizləri salamlayırıq. Xoş gəlmisiniz dostlar evimizə, kanalımıza. Necəsiz? Ümid edirik ki, yaxşısınız. Hər zaman da yaxşı olasınız. Kanalımıza yeni gələn izləyicilərimizlə salamlayırıq. Yeni bir vlogumuzla qarşınızdayıq. Sizlərə xoş izləmələr. Xanımlar baxın, gül toxumları tökmüşdüm, səpmişdim. Bura baxın, bitiblər. Bu kartoşka gülündən çıxıb. Keçən də çiyələk oldu, amma elə qızarmadılar. Çünki bu hissəyə gün yaxşı dəymir. İnşallah görə bu il necə olacaq. Burada da kartoşka gülü bitib. Bu kartoşka kökü keçən ildən torpaqda qalıb. Bu qış qalıb torpaqda. Burada toxum atmışdım. Bu da çıxıb. Axşam sulayaram. Buradan da çıxıb. Bir iki de gezer, ben sana deyip gezdireceğim. Salam dostlar, hoş geldiniz bizim kanalımıza. Her gün salam edin, salam. Dostlar, bu artık Revan'ın kanalıdır. He, sen kanalındır Revan. Hı? Revan, sen de salam elə də ürəyim. Revan, nəni çağır? Nənədi? De, nənədi? Nənəni çağır? Nənə gəldi, sən nənə deyin, nənə gəlsin. Bax, nənə gəlib. Sən nənə deyin? Nənə deyə? Thank you.
Xanımlar, bu ərzaqları hazırlamışam axşama, iftara. Tərəvəzli bozbaş hazırlamaq istəyirəm, tərəvəzli, noxudlu. Amma indi acil işim çıxdı, evdən çıxmalıyam. İnşallah gedim gəlim, bozbaşımızı hazırlayıq. Çatdırsam, vaxtım çatsa, mürəbbə suyundan piçeyini də hazırlamaq istəyirəm. İndi mən evdən çıxasam, xanımla Rəvanı gətirdim, bacısının yanına, bacısı bu otaqda onlayn dərsə qoşulur, Rəvan xoşlayır. Uşaqlar danışanda səslərini, Nurayla rahat olur Rəvana. Nuray Rəvana baxacaq, maması da mağazına gib tez gələcək. Hə, Rəvan? Nəsə mama balasına? Nə alın balama? Ürəyini istir veyin. Hı? Çox. Gidim Rəvana banan da doğurum gətirin Nuray. Perimena olanda yedizdirəşdən. Yaxşı mama qurban. Tez gələcəm. Nuray, Rəvanın bananını qoyuram bura. Stoluva. Az qalıb Nurpa dərsi və. Birinci dərs qutarsın, mama qurban. Rəvanın bananını yedirt. Biraz da su verərsən Rəvana, yaxşı. Rəvaşka. Ay, Rəvaşka. Sən burada nə yaramazlıq edirsən? Hı? Atam, sənə qurban olaram, elə. Nurayın qonağısan, indi orada uşaqlar dərs danışacaqlar, bilirsən? Onlar danışarlar, qulaq asarsan, ürəyim mənim. Canım. Ağılı balam, ağılı balam, ağılı balam. Və beləliklə, mən rəfiqəmlə mağazaya getdik. Rəfiqəm alası əşyalar var idi. Mənim məsləhətimə, fikrimə ehtiyacı var idi və yoldaşlı getdik mağazaya. Biz qab-qacaq mağazasına gəldik, mətbəx əşyaları olan mağazaya və alacağımızı aldıq və biraz da çəkim etdim sizlər üçün. Nəsin Rəvan? Hə, ağıllı oldu mama qurban? Ay, sənə qurban. Nəyinədir Nurka? Mama Rəvan bananın hamısını yemədi. Səhər vermişdin, yəqin ona görə yemədi.
Bayağı sor götür evandan pardöz yiyəndə. Ondan bir yerdə uzansın deyə. Orada istəmədi mənim yanıma gətdi cəsur. İstəmədi sən qaqaşından uzanmaq, Rəva. Bura maraqlıdır. Uşaqlar dərs danışır burada. Ay Zeynə qurban oğlum. Ay Zeynə qurban oğlum. İndi isə yeməyimi hazırlamağa başlayacağım. Göyərtim də yox idi. Göyərti də aldım. Paltar yan maşınada paltar əlavə etdim. Rəngli paltarlar yoyulur. İşimə başlayayım. İnşallah pişiyini də pişirməyə çatdıraram. Xanımlar, artıq əti qaynamağa qoydum. İçərisinə kəkik otu əlavə etdim, soğan, duz və istiyot. Peçin bu gözünə qoydum, qaynamağa. Peçin bu gözü işləmir. Nəsə oldu, bilmirəm, tərpəndir. İnşallah yoldaşım axşam işdən gəlib baxar. Və başqa tərəvəzlərdən də yum doğrayım, hazırlayım. Qaz peçini balaca gözünə qoydum. Pişirəcəyim qazanı yağ soğan edirəm. Bu da hələ ət qaynayır. Və burada da pomidoru, biberi, kökü belə doğramışam. Artıq tərəvəzləri də hazırlamışam. Kartoşkasıdır, noxud da pişmiş noxuddur. Göyərtisini də doğramışam. Ət hazır olsun. Əlavə edəcəm bu qazanı. Xanımlar, artıq yağ soğan qovruldu. Üzərinə noxudu əlavə etdim və onun da üzərindən ətlər əlavə edirəm. Kartoşkalar da doğradım, ətin üzərinə əlavə etdim və doğranmış pomidor, biber, kök qarışımında əlavə edirəm. Bir çay qaşıq duz əlavə edib və ətin suyunu əlavə edib qoyacağım pişməyə. Xanımlar, artıq paltaryan işini bitirdi, paltarları sərdim. İndi isə burada yağ əridirəm. Mürəbbə suyundan piçeni hazırlayacağım. Duru yağında etmək olar, amma ərinmiş kərə yağının daha da dadlı olur. Bəs yeməyim də pişir, artıq hazırdır. Yağı əridim, onu da göyərtisinə əlavə edim. Başlayayım piçeniyamı hazırlamağa. Mənim revaşkamdır. Bu mənim ürəyimdir. Hə, Rəva, nə inirsən burada? Hə. Nə iş görürsən burada? Tam. Nənə? Hana nənə? Can. Hə. Hə. Nənə. Ay, nənə, can nənə. Nura qutarmadı sən bu dərsləri, Nurkam? Yox. Hansı dərs qaldı? Literatura. Bir dənə dərsin qaldı. Revan darıxır, axı Revka, Nurka burada. Yağ istindi getim. Revana piçeni hazırlayım. Yağ orada çırpırt eləyir. Gedim yağ əridi. Revana piçeni edim. Xörəyin altını söndürüm, Nurka.
Sen de dərslərini qurtar, gel Revan yanında oxu dərslərini. Yaxşı? Aha. Revan, hələlik yelə, gedin mən pişini pişirim. Hələlik. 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 Sinə qurban olum. Gözlərimə qurban olum. Artıq yeməyimiz hazır oldu. Qazı söndürdüm və xörəyin göyərçisini əlavə edirəm. Xanımlar, indi isə piçenyamızı hazırlamağa başlayırıq. Bizə lazım olacaq yumurta, mürəbbə suyu, yağ, şəkər tozu, vanil, un, bir çimdik duz və soda. Beləliklə başlayaq hazırlamağa. Xanımlar, mən artıq hazırlayıram. Mən gözə yarı edirəm. Yəni, 50 mürgəçliyi qədər, hər zaman bu qədər edirəm. Bir porsiyasını reseptini deyim sizlər üçün xanımlar. 1 stəkan mürəbbə suyu, 1 stəkan duru yağ, 1 stəkan şəkər tozu, 3 ədəd yumurta, 1 çimdik duz və 1 çay qaşığı soda. Un da apardığı qədər və 1 paket vanil. Xanımlar, duru yağ dedim, amma kərə yağı ilə daha dadlı olur. Kərə yağı olmasa duru yağına da etmək olar. Bu piçenyanı hazırlayanda bunu çox etmək lazım deyil. Ələ yapışan xəmir alınır. Amma bu eyni xəmirdən tort da etmək olar. Sadəcə olaraq unu biraz artıq edib yaymaqla hazırlamaq olur. Xanımlar, bax, xəmir bu cür alınır. Çox undan tökmək lazım deyil. Elə yumuşaq olur, ələ yapışan xəmir olur. Və əlimizi duru yağına yağlayıb, piçenyalarımıza forma veririk. Bana apar bu xəmir için. Tabanı mən duru yağına yağlayıram. Tarızdan istifadə etmirəm burada. Burada duru yağ koymuşam, ellerimi yağlayıram. Xanımlar, birinci tavanı bu formada hazırladığım piçenyaları və üzərini küncütlə bəzəyirəm. Xanımlar, ikinci tavanı isə bu formada hazırlayırıq tavaya yaymaqla. Mən bunu etdim sizə göstərmək üçün. Bu daha asan üsuldur. Yayırıq tavaya, üzərini bəzəyirik və pişəndən sonra isti-isti doğrayırıq. Mama, bu cür biz yalırız сегодня, пожалуйста. Dura, pişir mi yedirik? Ben evde de pişir yedirik. Vallahi, bu cür değil.
Gördüyünüz kimi birinci tavamız artıq pişdi və bu cür gözəl, həm gözəl görünüşlü, həm gözəl dadlı piçenyalarımız alındı. Və bu da ikinci tava hazırladığımız. Bunlar daha da gözəldi. Və bir xəmirdən bu cür iki formalı piçenya hazırladıq. Hazırlayıb yiyən hər kəsə nuş olsun. Göz haqqınızı halal edin. Xanımlar, axır ki Nuray pudingi hazırlatdı. Və çəkmədim, necə hazırlayırıq, artıq bir neçə dəfə çəkmişik. Bəzəmə prosesini çəkirəm sizin üçün. Xanımlar, bu qatığı özüm çalmışdım dünən. Güzəldi. Nurevanı üçün qoyuram. Nurevanı. Bu da Nuray. Axşam iftarda yeyəcəm. Rəvanın qatığına piçeyə də ovuram. Xanımlar, baxın necə gözəl ovulur. Yağlı xəmirdir deyə. Çox gözəl ovulur, çox dadlıdır. Xanımlar, akuşka da hazırlanmağa qərar verdi. Özüm çaldığım qarışıqdan şüyüklü bir xiyar. Artıq yavaş yavaş süfrəmizi hazırlayaq. Saat 7-8 işləyib uşaq. Pudingləri qoydum xaladelnikə, Nurka. Duz da əlavə etmişdim, biraz da su. Vkusin yaşıqını. Xurmada yox, pomidorlar süfrəm. Xanımlar, artıq iftar süfrəmizi hazırladım. Bu Cəsurun, Nurayın və mənim sularımız. Da Allah verəndən süfrə açdıq. Körəyim belə alındı, buzbaşım tərəvəzli. Dünənki aşdanı da qoydum süfrəyə. Akroşqam və şirniyyatlarımız. Kətəni dünən hazırlamışdım uşaqlar üçün. Artıq 6 dəqiqəmiz qaldı iftar açmağa. Allah bütün oruç tutanların orucunu qəbul etsin, namazlarını, dualarını. Allah hər kəsin süfrəsini bol rozili bərəkətli etsin. Heç kəsin gözü, heç kəsin süfrəsində, evində qalmasın. Allah hər kəsə də sağlam can versin, evladlarımızı sağlam canla böyüdək.
Allah bütün xəstələrimizə şəfa versin, qazilərimizə sağlamlıq versin, sağlıqlarına qovuşsunlar. Daha bir Ramazanlı günümüz belə keçdi dostlar. Dəyərli vaxtınızı ayırıb bizləri izlədiyiniz üçün hər birinizə minnətdarıq. Allah amanında qalın dostlar. İnşallah qismət olarsa bir daha görüşərik. Hələlik. Ay, selam.